Gəldi ziyarət edildi. Bütün şəhidlər Allah rəhmət eləsin. Allah yerlərini cənnət eləsin. Allah onların atasına, anasına səbir ata eləsin. Bu da bir qismətdir, qardaş. Bizim də qismətimizə belə yazılıb. Biz buna barışmalı yox. Allah rəhmət eləsin cəmi şəhidlərimizə. Çox sağ olun. Allah bütün şəhidlərə rəhmət eləsin. Yerləri cənnət olsun. Hamısı atasına, anasına səbir ata eləsin. Bəxtiyar babasın. Bəxtiyarımızı yarım qaldı. Bəxtiyarım qalan balamız. Allah bütün heç o deyil şairler dedi sözün bittiği yer sözün bittiği yerdi tapma adam reyinden o kadar sözler geçirdi o kadar şeyler geçirdi ama dilinden ifade eləmək olmuş Allah bütün şehitlere rəhmət eləsin bizim şehit ihtiyar balamız da onun için atasın anasına bol bol səbir versin Allah məqamını icra eləsin. Allah ailələrinə səbir versin. Hasan anasına. Allah da bir cənnətdəki məqrudu mübarək etsin. Şəhid olanlar, bu qanunlar bizim qürur mərkəyimizdir. Bunlarla qürur duyuruz. Allah hamısının ruhunu şəhid eləsin. Cəm şəhidləri, qadınlar da bu olsun. Biz analara da Allah səbir versin. Allah səbir versin. Allah'tan razı ederim ki bütün şahid olan dinlerine səbir ata eləsin. Onlar qızsın, yaşasınlar və uşaqlar da yaşatsınlar. Nə qədər ki biz sağ olub çatdığını da çalışacaq səbirli olaq. Allah dövlətimizi görürsün, ordumuzu görürsün, qazilərimizə şəfa versin. Amin. Bir də müharibə nəsib eləmirsin. Bizim onsuz da müharibə istəyən millət deyirik. Ancaq kim ki bizə müharibə fikri ilə gəlirsə, ona cavab verməyə də qadirik. Qüzur oğulların sayəsində. Nə qədər misal üçün qüzur oğullarımız şəhid olubsa, ondan da çox oğullarımız var. Dəyişməyə qadir oğullarımız var. Seçilmişlərdir də bunlar. Artıq nəsə deməyə ehtiyac yoxdur onların. Biri haqqında danışanda bütün valideynlər biz bilirik. Elə bilirik ki, öz oğlumuz var. Bəli, bəli, elə bir danışılır. Biz bilirik ki, onlar cənnətdədir. Biz onlarla fəxr edirik. Ömrü boyda fəxr edəcəyik. Tək biz yox, bütün Azərbaycan var. Başın lazım, gözlə gözlə. Bir daha başın sağ olsun, salih qalır. Allah səbir versin. Allah hamımıza səbir versin. Allah hamımıza səbir versin. Bu dərdi hamımız çəkir qardaş. Bunun nə olduğunu hamımız yaxşı bilmirik. Bu çətin dərddir. Valla çətin dərddir. Çox çətin dərddir. Yenə deyirəm, bir haft dedim, baladan şirin həyatda heç nə yoxdur. And olsun Allah'a. Baladan şirin heç nə yoxdur. Həm də ağırdır. Ona görə ki, mən elə başa düşürəm. Burada biraz da fəxarət var. Bu elə belə qəzada, elə belə hadisədə ölmür. Bu vətən uğrunda. Bu dərdin üstünə biraz da fəxarət gəlir. Ona görə biz qəhərlənirik danışanda. Fəxr edirik onlarla. Ömrü boyu da fəxr edəcək. Allah canınızı sağ eləsin. Allah çoxlar eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə də Allah şəfa versin hamısına. Allah onları var eləsin. Yəni biz fəxr edənməliyik ki, bizim torpaqlarımızın geri qayıtmağında bu cür kişilər, bu cür kişilərin qəhrəman övladları candır, qan deyil. Yəni bu bir ömürlük xatirədir, bir ömürlük, yəni əfsanə qurur bu kişilər. Bu kişilər yəni canlı əfsanəni Qarabağda göstəriblər, canların və qanların əsirgəmədən biliblər ki, arxada olan millətimiz, qeyrətli namuslu, analarımız, bacılarımız, körpələr, böyülər, hamısı rahat olsun. Yəni bunlar elə cənnətdədirlər. Çünki Allah Təala elə Quran-ı Kərimdə də Əl-Bəqara surəsinin 154-cü ayəsində buyurur ki, Allah yolunda canından keçənlər, şəhid olanlar diridirlər. Onlar şəhiddirlər və mən Allah dərgahında ruzu ilə qidalanırlar. Peyğəmbər səlavatullahdan da hədis var ki, Hobbul vətənə minəl iman, vətən sevmə imandandır. Bu kişilər bu cür nə məqsədlərlə gedib canların və qanların veriblər. Yarısı şəhid olub, yarısı qazi olub, yarısı da ki, ruhən zərb alıb qayıdıblar evlərinə. Allah da Allah. Bir də xalqımıza beləncəsinə günləri yaşatmasın. Allah heç bir valideynləri, heç bir ananı, heç bir atanı
göz yaşlı qoymasın, övladı atası qoymasın. Allah qardaşlarımızın cəm ruhlarını şad edəsin. Amin.